Axşamınız xeyir olsun, dəyərli dostlar. Həftənin birinci günü yeni iş həftəsinə başlayırıq. Akşindən yenə də bir tapıntı oldu. Neçə uşaqlığımızın mahnısı Ay Cəmo ilə giriş etdik. Deməli belə, 2 saatlik hər şeyə stop deyəcəksiniz. Bugün həmin zaurda rap, pop dinləyəcəksiniz. Və bu gecə maraqlı bir gecə olacaq. Və bugün kimlərin ad günüdür? Ad gününüz mübarək olsun. Kimin ad günüdür? Həmin kəslərin özlərinin xəbəri olmadan sürpriz edin. Onun bir şəkilini götürün, bizim WhatsApp nömrəsinə göndərin adı və neçə yaşı tamam olur. Albomdan da bir şəkil ola bilər və canlı-canlı bu dəqiqə ad gününü keçirirsə, masa arxasında əyləşib hamı qeyd edirsə, bizə baxırsa bir dənə şəkilini çəkib bizim WhatsApp nömrəsinə göndəriş etsin. Qohumlarınız, əzizlərinizin sizə yaxın olan insanların ad günüdürsə. Və bugün nənələr, babalar, yenə də sizləri salamlayıram. Sizin üçün də bu rubrika gələn müğənnilərimiz sizin üçün oxuyacaq. Siz də əl qaldırıb niyə də oynamayasınız? Oğlu, qızı, nəvəsi nəticəsi yenə də video şəklində çəkib bizim WhatsApp nömrəsinə göndərsin. Ayın sonu da artıq bitdi. Biri biz göndərdik, 2 nəfər televizor göndərdi o aliyyə və yenə də bu ayın sonunda hədiyələrimiz olacaq. Bolluca hədiyələrimiz nənələrə, babalara, ən yaxşı rəqs edənlərin biz mükafatlandırırıq. Və bu gecəmiz başlayır və yenə də öz performansı ilə bugünün gecəsinə bir rəng qatacaq, öz çılğın enerjisi ilə Elvin Babazadə qonağımızdır. Xoş gəlib. Elvin Babazadə giriş edir həmin zaura. Bravo, Elvin, bravo. Aygün Kəsimovanın ad günündə dedim ki, bu mahnıları gözəl oxuyub Elvinə gələndə istəyəcəyəm bu mahnıları. Elə onunla da başladım. Super də oxudun. Xoş gəlmişsən. Keyf əhvalın necədir? Xoş gördük. Çox sağ olun. Siz yaxşı olasınız. Tamaşaçılarımızı salamlayıram. Bizi izləyənlər. Əsas enerjini ala bildinizmi? Bayaq elə dedim. Bir enerji gələcək, bir istilik gələcək. Nəyə görə bu maşap belə gözəl alınıb? Çünki mən bu mahnılarla böyümüşəm və bu mahnıları çox sevmişəm. Ürəkdən də ifa etmişəm. O da əgər yansıyıbsa, əgər onu hiss edirsə, nə xoş mənə. Kazımovanın, yəni o vaxtki, təbii ki, silsilə mahnılarının hamısını papuri şəklində təqdim etdin və gözəl də alındı Elvin. Təşəkkürlər, çox sağ olun. Elvin, bu sferada neçə ildir artıq varsan? Mən əslində yeni deyiləm. Çoxdansan. Hə, mən haradasa deyim sizə, 2000, ümumiyyətlə, mənim ilk səhənə meydan əliyib. Yəni bir gecənin içində parlayanlardan olmadın. Yox. İllərlə əziyyət çəkdin, zəhmət. Bəli. Fundamentim olub, elə bir növrəm olub, sadəcə bu son nəyi var mahnısıyla da bir səs saldı. Sənin vizit kartın oldu. Vizit kartım oldu. Amma əslində ondan öncə Raktaktak mahnısı var idi ki, o vizit kartım sayılırdı və Azərbaycan hüdudlarından kənar da çox tanınırdı mahnı. İstər Dağıstanda konsertlər vermişik, Əzim Ana mahnım var ki, İzrail də çox məşhurdur və biz İzraildə dəfələrcə konsert vermişik. Bu arada salamlayıram burada İzraildən izləyənlər var. Yəni, son dönəmdə daha çox kütlə qazandın, sevildin. Bəli, bu nəyi var mahnısı ilə əlaqəli oldu. Nəyi var mahnısı elə bilim başqa bir yollar açdı mənə, xüsusən də bizim Azərbaycanımızda və yaxın MDB dövlətlərində çox sevildi bu mahnı. Yəni, bizim qəlbimizə də sən elə o mahnından girdin. Nərmin Kərimbəyova o vaxtlar efirlərə hələ çıxmırdı. Bir dəfə zəng elədim Nərminə, özüm şəxsən zəng elədim. Dədim, Nərmin, sənin o bir mahnın var, o mahnını mən çox bəyənirəm. Sabah efirə gəl. Çox sevinmişdi. Buradan da Nərmin xanıma salamlar çatdırırıq. Onun çox gözəl aurası var, həqiqətən də. Çox. Təmiz aurası var və onunla bir verilişdə də olduğumuz zaman İki atom gücündə bir enerji, bəli, bərabər olanda başqa bir hava yaradır. Dostlar, gecəmiz davam edir. Şəbnəm Tovuzlu gəlir gözəl nəğməsi ilə. Bugün eksklüzivlər olacaq. Bugün nələr var həmin zaurda. Xoş gəlmişsiniz. Xoş gördük. Elə bildik ki, Şəbnəm xanım tək gələcək. Baxdım yox, duyetlə. Canınız sağ olsun. Sağ ol, necəsən? Nəsə, hamınız bir-birinizlə çox mühirmansız. Biz Elvinlə illərin dostudur. Elvində bir şey xoşuma gəlir ki, bu adamda, yəni kimsə bəyənmirəm, belə, oturum belə. Elvində heç vaxt görməmişim. Yəni, sadə, səmimidir. Mən Elvini tanımırdım. Elvini məclislərin birində gəldi, yaxınlaşdı ki, mən sizi çox istəyirəm, Şahinə xanımdan, prodüserimizdən daha yaxındır. O gündən onun səmimiyyəti və biz İzraildə gözəl bir konsertdə olduq. Doğrudan,
Yəni mən Elvini yol deyir, dostunu de, mən sənə deyim, yol yolçusu olanda. Yol yoldaşı ol, sonra biləcəksən. Elvin çox yaxşı, mədəni, mərifətli gəncdir. Yəni böyük kiçik yeri biləndir və onu həqiqətən də bir qardaş kimi hər ikisini çox istəyirəm. Nihatı az müddət tanısam da xətiri çox əzizdir. Demək olar ki, Nihat mənim gözümün önündə böyüyüb. Yəni uşaqlığından tanıyıram. Bunun da başına mən sığal çəkmişəm. İlk dəfə mən buna dəstək oldum. Yəni Nihatın səsi, avazı gözəldir, şirindir. Və Şəbnəm Tovuzlu ilə də oxuduğu duet möhtəşəm. Bir dənə mahnınız olub deyir, yox ki. Hələ ki bir mahnı. Oxuyun da bir ikisi olsun. Oxumur da Şəbnəm xanım. Bax deyirəm. Ali ilə başlamısan davam edə bu gənclərə verək. Mən bilirsən Nihat bir mahnı hazırlayıb. Mən biraz hər ikisi dostumda, Əli də, Nihat da, Kərim də, Akşın da, yəni bunlarla oxumuşam, bilirsən, artıq biraz ara vermək istəyirəm. Yox, Nihatla birini də oxu, sonra ara ver. Yaxşı? Zaman, mən söz vermişəm, amasına söz vermişəm. Nəsə eləmişsən? Uğurlu alındı, birinci işimiz uğurlu alındı, gözəl alındı. Kimin icrası idi? Nihatın mamasını. Mamaya. Annesi. Salamlayırıq buradan kibar. Biz də salamlar çatdırırıq. Qısa aramız var, qısa aradan sonra daha bir partlayış olacaq. Reklamlara bağlanaq. Canavar kimi, qurt kimi bir oğlan gəlir bugün bu gecəmizə. Qurt gəlir. Yeni ifası eksklusiv. Gəlsin, onun da həmin o ifasına bir yer verək də. Qara Qara ifanın adı. Super. Bugün həqiqətən dostlarımız yığılıb. Hamı o abhavadadır da. Bugün özümüzünkilər. Burada olanlar... Bugün bura çılğın insanlar dəvət eləmişsən. Gec yatıb, gec duranlar. Mən düşünürəm ki, bugün burada səmimiyyət masası olacaq həqiqətən də. Çünki səmimi insanlar və dostlar. Gec yatıb, gündüz də gec duranlarsınız. Olur, mən tez dururam. Xoş gəlmişsən incə. Salam edirəm hər bir kəsi, dostlarım, səni, Arcana. Səhər hara qaçırsan ki, tez durursan? Mən, belə deyək də, həm də mühəndis işləyirəm ona görə. Bəli, bəli, mən demək olar ki, hər səhər 8-in yarısı dururam. Mühəndis işindəsən. Ha, mən yəni həmişə işləmişəm. Neçə ildir? Vah, neçə ildir? İşdən neçə ildə çıxırsan? İşdə, aha, saat 6-da. İndi bugün işdən gəlmişsən bura? Bəli, bəli. Doğrudan? Bəli, bəli. Haradadır, nə iş, bir açıqlama verə bilərsən? Yəni, mən çox yerlərdə işləmişəm. Yəni, hansı sahədə mühəndis? Əslində, neft sektorundan tutmuş, tikinci sektorundan kimi mühəndis işləmişəm. Şəbnəm, yəni, 14-15 ildir, yəni, şey var da, stajım var yəni. Aferin sənə. Şəbnəm xanım, sizin də var mı elə işiniz? Mənim işim salonumdur, gözəllik salonumdur. Eşitim tip bacısı kimi fəaliyyət göstərmişsiniz. Xeyr, o olub, amma işləməmişəm heç vaxt. Oxumuşam, işləməmişəm. Elvin, səndə qardaş? Heç nə? Səhər dururam saat 11-12-2. İnanan daşa dönsün 11-də. Yox, 11-də də olub durmuşam, amma 2 normal. Bugün itirə durmuşsan sən Allah. İnan ki, bugün 11-in yarısı durmuşam. Yox, yaxşı qalmışsan. Çünki səhər-səhər başqa efirdə idim, səhər efirində. O, görürsən nə deyir bizim redaktor? Deyir ki, saat 2-də əsniyə-əsniyə danışdı bugün. Nətərsən 11-də? Niyə yalan danışırsın? Yox, niyə efirə oynayırsınız? Yox, bugün 2-də ola bilməz. Sən? Mən biraz var oyanmışam. Biraz var oyanmışam. Biraz var. Bugün gec studiyadaydım, təzə mahnım var, təzə mahnı ilə gəlmişəm, onu hazırlayıb gəlmişəm. Elvin, sən? Oyanmağımı soruşursunuz. Mən əslində səhərə yaxın yatıb günorta dururam, amma son bir həftədir ki, mən saat 12-də yatıb səhər 8-də dururam. Biraz səhətimlə bağlı. Şükür gecikməyiblər, gəliblər, vaxtında da oyanıblar. Əsas odur da. Əsas odur. Gəlin bir ifa, Elvin, səndən yenə eşidək. Aha. Hansı mahnımız gəlir? Bir ritmik olsun. Nəyi var? Nəyi var, hə, nəyi var? Qoy olsun, hamı onu istəyir də. Balacadan böyüyə qədər hamı onu istəyir və gəlsin həmin o ifa, sözü gedən ifa. Elvin Babazadənin vizit kartı hesab olunur o ifa. Sən də yaylamısan, hələ yaya bugün hava çoxdur, 3 gün belə olacaq deyirlər. Bir dolu yağdı, Tovuzda dolu yağıb, rayonlara çox... Bəlkə yalnızlar ölkəsini oxuyum. Yox, elə o yaxşıdır, nəyi var? Hazırlasınlar onu. Hazırdır mı? Hazırsa təqdim edək. Bu arada onu da vurgulayım ki, nəyi var 30 milyonu dünən açdı baxışlar. Bu ifa? Bəli. Nə qədərə? Gənclər arasında 6 aya. Elvin artıq son vaxtlar... Amma estrada mahnısı olaraq, pop mahnısı olaraq bu rekorddur. Mən onu deyirəm. Gənclərdən öndə artıq sənsin. Azərbaycanın Tarkanı. Elə demək mümkündürsə. Maşallah, maşallah. Maşallah. Dolu Tovuza deyirsən yağıb, xəbər almışdın. Soruşmuşdun.
Bəli, orada dünən, dünən var. Rayonların çoxsuna dolu yağdı. Bilmirəm bir toy yerinə düşmüşdü. Bütün toyu. Ha, onu bilmiyorum ama belə-belə yağırdı. Çox yağıb. Bil, mer meyve az olar. Atam da deyir ki, mer meyve getdi, kişi buradadır deyədi. Bağım, bağçam getdi, bırak mən evimə gedim. Bir mer meyve bağ olar. Kapım, bacam bilmirəm dolu nə günə qoydu. Direkt gedib neyim edilsin. Evin üstü nə idi? Dəmir, dəmirdən idi? Yoxsa o dəmirdəndir. Onda, amma bəziləri var ki, o şifir. Yox, olan... köhnə şifirləri götürmüşük dəmirdən. Ha, onlar üçün biraz pis oldu. Bələm. Gəlin statlara keçid edək. Allahın işinə qarışa bilmərik. Yəni, bugün də burada soyuqdur. Sabah da hava küləkli olacaq deyirlər. Baxaq. Keçmiş həyat yoldaşım heç vaxt qəbul et, yox, keçmiş həyat yoldaşımı heç vaxt qəbul etmərəm, deyiblər. Nəfəs deyir. Nəfəs yoxsa Zahidə? Məncə nəfəs, Zahidə nəfəs. Xanım deyib. Ay və Şəbnəm xanım. Mən bilmirəm axı, mən o eşitməmişəm onların hansı o sözü. Nə bütün gün İnstagramdasınız? Hansını biraz münasibətin var? Hər ikisindən yaxşı. Yani. Onu da bilərsən. Keçmiş həyat yoldaşımı heç vaxt qəbul etmərəm. Təxminən. İkisi də deyə bilər, amma nəfəs daha çox deyə bilər. Baxaq, məncə Zahidə xanım deyib. Yox, nəfəs deyib. Sonra, hiss edirəm ki, sənətdən tez gedəcəyəm. Zamiq yoxsa Ayaz deyib, məncə Ayaz deyər. Ayaz. Ayaz məncə. Ha, Elvin. Məncə. Mikrofona danışın. Ayaz, Ayaz deyib. Zamiq deyib. Niyə Zamiq? Getmə. Xanım bunu Elnarə xanım deyib, Abdullah. Əlini qaldırıbsa Elnarə xanım da. Çox sevirəm Elnarə xanımı. Allah açıq ona dəyməsin. Açıq sözlüdür xanım. Bəli. Baxaq. Nazəni xanım. Nazəni xanımı da çox sevirik bu arada. Sonra. Hayım gedib, vayım qalıb. Elza xanım deyib, Faiq Ağayev deyib. Elza xanımın şeirlərinə bənziyir məncə. Hansısa bir şeirlərindən bir hissədir, ola bilər. Faiq Ağayev məncə cümlə işlətməz. Faiq Ağayev deyil. Niyə elə deyib görəsəm? Kişinin qısqanmağı normal, qadının isə anormaldır. Xuraman Şuşalı yoxsa Aşıq Zülfiyə? Haradan bilirsiniz? Baxaq. Xuraman Şuşalı deyib. Necə? Mikrofona danışın. Mikrofona, mikrofona. Bölüşə bilmirik. Hər öndə bir mikrofon var, danışın. Bayaqdan hamısını saydım. Sən biraz bu tərəfə fırlan, zəhmət olmasa. Mikrofona demirdim. Dostlar da istifadə eləmədilər. Nəyə? Hamısını düz dedim. Düz dedəsində çox. Hamısını düz çoxsunu. Bir dəsində demədim, başı demədim. Müğənniləri səndən yaxşı tanıyan var? O, mənim stajıma görə yəqin ki, yox. Sən deyin, Zaur, səndən yaxşı müğənni tanıyan var müğənniləri? Yox, sən heç, sən onları hər tərəfli tanıyırsan. Bəlkə səhv deyirəm. Necə Şəbnəm xanım? Səni tanımayan əhlət. Mən müğənniləri deyirəm, müğənniləri. Amma saçımız bu gün belə yox, düz daha yaraşır ha məncə. Yoxsa yeniliyi etmək istədiniz belə? Məncə hər cür yaraşır. Hə, Şəbnəm xanım. Al da yaraşır, şal da. Bəli, bəli. Şəbnəm xanım, qocalmaqdan qorxursunuz mu? Yaşlanmaqdan. Nə yalan deyim, hə. Çünki mən keçən il doğum günümdə evdə də məni danladılar. Doğum günümdə Gəncədən toydan çıxdım, yol gəlirdim gecə. Prodüserim Şahinə Allah şahididir. Mənim maşında şoförümlə Şahinə xanım çönüb təbrik eləyəndə ağladım. Özümdən asılı olmadı, ağladım. Çöndülər ki, niyə ağlayırsan dedim. İnsan ildən elə bir yaş qocalıqca ağlayar da. Yəni, bir ilində getdi. Bir ildə belə getdi. Yəni, ona görə qorxuram. Yəni, çox özümə düşkün insanam, gözəlliyi sevən insanam. Qocalmaqdan da çox qorxuram. Amma Allah hər kəsə qocalıq nəsib eləsin. Amin. Sağlam qocalıq. Sağlam qocalığı nəsib eləsin. Nənəmin bir sözü var idi. Deyirdi ki, Allah məni heç vaxt əldən əyaqdan düşəndə kiməsə möhtac etməsin. Oğul, qız fərqi yoxdur. Məni canımı o zaman alsın ki, mən gözüm görməyəndə əldən düşəndə alsın. Qısa konkret, əl və üstə qoyub rahat pul yemək olsun, yaxşı yaşamaq istəyirsiniz mi? Çox şükür Allaha, bugünə şükür, bugün də yaxşı yaşayıram. Mən bilirəm ki, mənim qızım da, oğlum da, inşallah ki,
onları elə böyüdü, belə yetişdirirəm ki, onlar mənim 45-50 yaşımdan sonra onlar mənə el üstündə baxacaq. Bu mənim ən böyük arzumdur. Deyirəm, yəni belə zəhmət çəkmə. Qızım daha çox. Zəhmət çəkmə, bu qədər əziyyət çəkirsən. Özüm kimi çox əziyyət keçdi, qızım daha çox. Gəlin, bilirəm ki, gözəl bir ifa təqdim edin. Ürəyi yanıcıldı. Vaxtımız azalır, gəlin mahnı eşidək Şəbnəm Tovuzludan. Gecəmizə davam etdirik dostlar. Hələ nələr olacaq irəliyən dəqiqələrdə. Şəbnəm Tovuzludan möhtəşəm bir ifa təqdim olundu. İrəliyən dəqiqələrdə nələr olacaq? Hazırlaşsın, iki nəfərin başını oynasaz. Çox sağ olun. Minnətdaram. İnşallah görək. Xeyir olsun, xeyir. Qəşəng mahnıdır. Çox sağ olun. Çox sağ olun. Sözləri qəşəngdir. Allah razı olsun. Minnətdaram. Nə? Qurt, VR-da səni yoxlayacaq. Niyə birinci mən? Birinci səndən başlayaq, gəl görək. Heç istifadə eləmirsən mi? Nədir ki bu? Gəl, baxacaq, gəl. Şəbnəm xanım keçən dəfə oldu. Gəl, gəl, gəl. Nə eləmək lazımdır? Bilmirəm axı nə eləmək lazımdır. Heç nə. Hə. Ora çıxacaqsan, mahnı da oxuyacaqsın, öz mahnını, öz repertuarını. Gəlin dostlar. Heç istifadə etmirsən VR-dan? Yollardır, yolları gedəcəksən. Aha. İstifadə etmirsənsə, asan da olacaq. Keç. Aha. Viazon Bakuya da təşəkkürlər bu arada. Aha. Qurt, nə görürsən? Aşağı bax, deyir Şəbnəm xanım. Aşağıya bax, be. Necə? Maşın idarə etmək yasaqdır yoxsa bunu? Bunu. Yox, Qurt. Bacaracaq bunu. 30 saniyə dayana bilmirəm orada mən heç. Çətindir, Qurt? Belə də. Əyləncə var? Var. Elvin, sən edə bilərsən. Mən biraz panik ataklarım var, qorxuram ondan sonra ayılda bilmərsiniz mən. Elvin yox, bu bacardı. Gəl, Elvin. Düş. Halaldır sənə. Gəl görüm, Elvin, gəl. Burada qorxulu bir şey yoxdur. Həm əylənəcəksən, həm də biraz qorxun, stresin keçəcək. Baxın, Zavur, mənim panik ataklarım var. Yəni, sonra məni özümə gətirə biləcək bir həkim var mı burada? Liftdən qorxursan? Liftdən dəhşət qorxuram. Mən bir dəfə liftdə qaldım, az qaldım ürəyim o məsələ. Dən gözlə. Bir saxlaya bilmirsiniz. Bir saxlayın. O iki nəfər qorxun. Aha. Qışqıranda sala, deyərik, dayandırarıq. Heç istifadə etməm, sən Elvin? Yox. Heç? Yox. Hayda, bu amerikanski. Vav. Ləzət. Yıxarsan şu... Qorxulubsa dayandıraq. Neynədin? Oturma. Ayaq üstü olmaq lazımdır. Möhkəm ol. Möhkəm ol, Elvin. Sən güclüsən. Elvin əsir. Elvin dayandırım. Yox, qoy geçsin. Qoy geçsin. Dayandırın, yox. Dayandırın, yox. Dayandırın. Sən bacardın bunu. Bura mahnı oxumağa gəlmişdim, stres yaşamağa gəlmişdim. Qorxun, bir də gecə artıq o qorxmaqsa hamısı çıxıb getdi. Doğrudan elə çətin idi. 10 saniyə mən onun üzərinə dayanamıram. Keçin də mən çıxdım, dedim, yox, saxlayın. Balaca qəhrəmanımızı dəvət edək. Şəbnəm xanım, hər dəfə biz balaca, şirin,
Buradan efir vasitəsilə bəyan edirəm o ailələrə, nənələrə, babalar, övladınızın və yaxud da nəvənizin, nəticənizin, balaca uşaqlar varsa, onları göndərin bizə. Biz onlarla bir danışaq, ünsiyyət quraq. Bir gün əlini də gətirəcəm. Gör nə söhbətlər eləyəcək. Doğru, bir dəvə gətir əlini. Bir söhbətçil, bir belə danışqan. Sən təzgin sədən qalxar sonra. İnsanla tez ünsiyyət quran. Neçə yaşı var əlinin artıq? Artıq 6 yaşı var Maşallah. Əli. Maşallah. Əli, gəl Zahur əmin sənə hədiyə verəcək qəşək. Zahur efiri çox sevir, oyuna danışsın. Anasıdır da, anası. Mən İstanbula aparım. Bu. Mən Türkiyəyə getmək istəyirəm. Mən İstanbula getmək istəyirəm. Apar, apar, qoy uşaq gəlsin. Balaca qəhrəmanımızı dəvət edək, tanış olaq. Ay Allah, bu nə qəşəng ala gözləri var. Adın nədir? Gülnaz. Gülnaz, can ay Gülnaz. Neçə yaşın var Gülnaz? 7. 7 yaşın var ha? Bəli. Gecə gündüz yatmırsan, Zahar əminin efirində nə var bu efirdə? Hə? İndi sən Forstdan, indi hamı sənə baxır. Hə? Bəli. Sinif yoldaşların hamısı sənə baxır. Bəli. Kimlərə salam çatdırardın burada, deyərdin? Bütün sinif yoldaşlarına. Neçənci sinif? 1. 1A, B. 1B. 1B. Kimlə oturursan? Keçən dəfə balacan biri şikayət elədi oturduğu oğlandan. Qız uşağı idi da sənin kimi balaca kişirin. Balaydı. Deyir ki, çox danışır, müəllim də mənim üstümə qışqırır. Sən kimlə oturursan? Mən tək otururam. Tək oturursan? Heç kim oturmur sən yanda? Niyə? Bilmem, arada müəllimə qoyur. Tək deyir otur. Yəqin sən danışansan onda. Gülnaz. Yaxşı oxuyursan? Bəli. Eşitdiyimə görə müğənnə olmaq istəmirsən? Bəli. Şəbnəm xalanı çox istəyirsən? Bəli. Hə? Bəli. Özdə demirsən ki, Şəbnəm xalaya oxşayıram mən. Hə? Haran oxşuyur Şəbnəm xalaya? Yanaqlarım. Yanaqların. Ay al, mənim oğlum kimidir, onun da yanaqları belə, deyirəm arıqla. Sənə şəkillər göstərəcəm. Görək, 5 alacaqsansa hədiyə verəcəm, 2 alacaqsansa hədiyə verməyəcəm. Yaxşı. Gedək. Aha, aha. Baxaq. Bu nədir? Sakit olun. Evizdə də olur, yayda, qışda da. Ağca qanad. Aha, nə inir ağca qanad? Dişləyir. Dişləyir. Bəli. Hə? Bəli. Səsi necədir? Hə? Ay, sağ ol. Sonra, bu nədir? At. Harda olur bu at? Çöllərdə. Çöllərdə? Bəli. Sonra axşam evə gəlirlər, evə bağlayırlar. Bəli. Atı belə minirlər yoxsa? Xeyr. Necə? Bilir, ha. Dayandırıb minirlər. Dayandırıb minirlər. Elə yox, üstündə nə olur atın? Üstündə... Yəhəri. Yəhər olur. Yəhər. Hər adam da... Belə ata minən tək-tək adam var. Sevirsiniz atı? Bəli, bəli. Belə minə bilərsən atı? Dərsinə də gedirəm. Açılığa Necə? Gedirəm. Açılığa dərsinə gedirəm mən. Belə minə bilərsiniz atı? Belə yox. Yalan deyərəm. Sən, belə yox. Sən onu, yəhərlə. Sən onun öhdəsindən gəlirsən, onu satın tutub minərsən. Sonra baxaq. Pişik. Evizdə var? Yoxdur. Evdəkilər qoymur, icazə vermir. Saxlayarsan evdə. Şəbnəm xalamgildə 2 dənədir. Bizdə yox, 1 dənədir. Qızımın poti. Əli, əlini görəndə qaçır. Əli xoşdamır. Bizdə bir 9-10-a yaxın pişik olubdur, amma mənim 38 yaşım var. Kim saxlayırdı onu? Evdə həmişə olubdur. Mənim anam rəhmətlidir. Həyətdə olardı evdə. Yox, yox, evdə. Yəni bina evində. Bina evində 9 pişik. Yox, yox, 9 dənə pişik saxlamır. Yəni 9 dənə, mən 38 yaşımda 9-10 dənə pişik olub. Yəni gəlib gediblər. Gəlib gediblər. Bizdə Zahur, anam rəhmətliyin, Allah bütün dünyasını dəyişən analara rəhmət eləsin. Mənim anam Tovuzda həmişə həyət evində 4 dənə, 3 dənə pişikləri olardı. Elə dilini bilərdi onların. Adları ilə çağırardı, dilini bilərdi. Pişik çox gözəl. Çox gözəl heyvandır. Heyvandır, gözəl. Vəfalı heyvandır. Mənim də bir məşhur Kasperim var. O 100%-də televizoru izləyir, baxır. Oturur belə insan kimi, bəli. Prosto o insan olmalıydı. Son anda düşünüb ki, pişik gəlim dünyaya. Yaxşı. Baxaq keçir edək digərinə. Bu nədir? Dovşan. Dovşan. Bəli. Sevirsən dovşan? Bəli. O şeir var, necədir? Dovşana aid şeir. Dinə Şəbnəm xala kömək elə dinə. O dovşan dinən şeir necədir? Şəbnəm xala soruş. Soruş bilər. Şəbnəm xala sizləndir. Necə? Soruş. Necə idi? Can, nə? Dinə dovşan şeiri necədir? Dovşan şeiri. Dovşan şeiri. Öyrət də necədir deyir? Dovşan, dovşan, a dovşan.
Qaçma dayan, ad oşan. Hə. Dalını biz bilmirik. Ay Allah, şey. Biz aşağılıq. Qaçma səni sevirəm. Sevərəm. Qaçma dayan, səni sevərəm. Ay Allah. Zaharovun gözlərinə bax. Zaharovun gözlərinə bax, necə dovşan, gözəl gözlər. Dovşan, ad oşan. Qaçma dayan, ad oşan. Qaçma səni sevərəm. Can kimi, can kimi bəsləyərəm. Yanımda var alabaş. Yanında var alabaş. Dayanmaram ha qardaş. Tərsinə. Nəsə belə bir şeir idi. Uşaqlıqda öyrənmişik. Baxaq yaxşı sonra var mı yenə? Bu nədir? Bu harda olur? Cizgi filmlərində. Cizgi filmlərində. Show biznesdə. Show biznesdə. Dayaq show biznesdə. Elvinə bax. Gəl görüm. O gözəl bir mahnı oxuyacaq. Aha. Bu səhnədə bir gözəl mahnı oxu. Bayaq nə dedim? Padişah kimdir? Padişah sizsiz. Canım mənim. Toğlayıb orada başa salıb indi uşağa. Toğlamamışam. O məndə oxu görüm. Bir xırda mahnı oxu görüm. Gülnaz. Evdə fikirləşib gəlmək lazım idi Gülnaz. Vaxt gedir. Uçur ev vaxt. Hə, nə oxuyacaqsan? Oxu. Xırda bir göz. Yox, qoy öz oxusun. Özür, ürəyin nə istəyir bir mahnı oxu. Aha. Sultan deyil, kümdar deyil, bezirgan deyil. Bu kadar güvenme hiç kendine, kimse şah deyil, padişah deyil. Bu zamanda kimse sultan deyil, kümdar deyil. Kim okuyor bunu? Bunu padişah. Sibirdan. Sibirdan. Senin de gözlerin güzeldi. Oyaldan mektep levazmatlarını getirek. Çantanın içində dəftər, qələm, hamı istəyir ki, Zaur əminin efirinə çıxsın. Orada bir dili var idi ki, həyəcanlanır efirdə. Maşallah. Böyüyəndə kim olacaqsa? Böyüyəndə? Aha. Demək ki, müğənni. Bilmirəm, ya hələ həkim olacam, ya da müğənni. Ha, ya həkim, ya müğənni. Müğənni ol elə. Get balaca. Alqışlayaq balacanı. Və indi ekrana bir şəkil gətirirəm. Və dostlar, şəkillərini qısarmır, Elvin, Qurt, düşünün, bu avtomobildir. Şov biznesə bənzədək bunu. Özünüzü hansı hissiyə bənzədə bilərsiniz? Bu feri var, şıxlar var yan şıxlarda, qabaq şıxlarda, antenası da var, rolu da var, siqnalı da var, ehtiyatda təkəri də var. Xanım bir nəfər də aramızda qoyaq, xanımdan başlayaq da. Hamı bir-bir deyəcək. Sən özünü nəyə, hansı hissiyə bənzədəcək? Birinci xanımdan başlayaq da, deyirəm. Fərqi yox, səndən başlayaq. Mən yəni ki, sükan olaram da. Hə? İdarə eləyərəm. Nə, şu aləmi? Sözsüz. Həl... Elə sonra qırğın düşəcək. Həş, mən çıxardım. Xırda bir şey siz... Problemdir. Rol səndədir. Yaxşı, Şəbnəm xanım siz? Mən deməyim də. Yox, deyin. Bir hissəyə, bir nə... Keçən dəfə dedim axı. Deyin, nə burada heç bir şey yoxdur. Özünüzü. Harada görürsüz? Aynası, şüşəsini görür. Aynası. İçərdəki olan... Güzgüsünü görür. İçər güzgüsü. Elvin, sən? Mən özümü nə bilim, maşınla biraz... O maşını istehsal eləyən fabrika görürəm özümü. Necə? O maşını istehsal eləyən fabrika. Maşından gedir axı. Maşından nə isən deyim, rulu dedi, mən də motoru oğlum onu. Hə, mühərriki, və salam, de, sən? Amma o mühərrik yanacaq sistemsiz işləmir də, mən yanacaq sistem olam. Alovlanma, yanacaq sistem olam. Yaxşı, onda gəl keçək. Bu feri kim ola bilər, hamı... Başqa bir dostunun və yaxud da hansısa bir sənət dostunun adını deyə. Bufer kim olsun? Bufer heç detal sayılmır, hə. Bufer, bufer. Qoruyur şu aləmdə. Kim ola bilər bufer? Qoruyur. Qoruyur, şey, zərbədən qoruyur bufer. Şu aləmin buferi. Müğənnilərdən. Müğənnilərdən. Şöhrət Məmmədov, o biraz yaxşıdır, o saxlayar məncə. Yo, hələ təzədir, qoruyanlar var axı elə. Yox, möhkəmdir də. Bufer elə ki, hara gəldi vurur. Yəni ki, belə deyək də, bütün qoruyan da. Aha. Hə, o mənada. Rəhmətli İlhamə xanım var idi. O dünya. Hə. İndi. Manaf Ağayev deyin, yaxşı. Olsun Manaf Ağayev, bufer. Yaxşı. Qapısı Cavanşir Quliyev, mən deyim. Buferi. Cavanşir Quliyev, bəli. Bu yaxınlarda mənə də bir iki irad bildirmişdi ekran vasitəsilə ki, ayağını ayağının üstünə qoyur. Cavanşir Məmmədov olar. Ey Cavanşir Məmmədov. Mən də bayaq fikirləşirəm ki, ayağını ayağının üstünə qoyma efirdə. Sən nə dedin? Mən heç dedim Allah canımızı sağ eləsin. Əslində, böyüklərimizdən gözləyirəm ki,
bizi daha çox tərif etsinlər. Amma iradlarını özümüzə desinlər. Amma yenə də qəbul etdim. Efirdə ayağa ayaq üstündən qoymaq olar yoxsa yox? Yox, biz siz Zümrüd xanımın verilişi idi bu kanalda. Çox səmimi söhbət gedirdi. Bir momentdə belə oldu ayaq. Yox, yox. Ona məncə problem yox. O gentleman oturuşudur. Bu, yani, bu misal üçün şey ayaqları belə idi, belə oturmaqdansa. Yox, da elə yox, da efirdəsən, yaxşı. Yəni, mən düşünürəm ki, belə mən pis görmürəm o. Amma böyüyümüzdür indi elə görübsə. Onu da deyəcək. Amma onu özümə desəydi daha yaxşı olardı. Efir vasitəsilə yox. Yanında dedi, yoxsa ayrı efirdə dedi? Başqa bir efirdə dedi, sonra o efirdə də dedi. Bəzən zavuduşu. Xətrini çox istəyirik, amma biz böyüklərimizdən gözləyirik ki. Belə sənətçilərimiz var ki, böyüklər, mən onlarla da razı deyiləm. Xanımlardan da, bəylərdən də söhbət gedir. Bəzən elə iradlar bildirirlər ki, hətta biz özümüz keçmişdə onların o iradlarını videolarda görürük ki, onlar yəni, yaşı edirlər. Baxın, sadəcə bizim özümüzə bəli, düz deyir, şəxsən desələr daha yaxşı olardı. Yəni, nəinki, Müslüm Maqamayevla məni bir tərəziyə gətirdilər. Amma o zamanlar heç oturub oxumurdular, elə ayaq üstə oxuyurdular. Yəni deyir, o zamanlar Müslüm Maqamayev elə oturmaz idi. Bizim cavanımız niyə elə oturur? Düzdür, sağ olsun, səsimi təriflədi. Dedi, sən də oturma da elə. Mən hər bir irada açığam. Amma ki, böyüklərimizdən daha çox tərif gözləyirəm ki, bizim gördüyümüz işlər... Demək istəyir ki, qulağıma deyə bilərdi. Gələk hamı arasında nə deyirsən. Məsəl üçün... Amma yenə də böyüyümüzdür. Xətri əzizdir. Nəsə düşübsə yerə, mən deyərəm, götürüb verərəm. Yəni, sizin düşübdür, götür. Fərqi böyükdür, axı. Yəni, dəstək gözləyərdim daha çox. Kənarda deməyi daha dəyərli gəlir adama. Ki, sənə dəyər verir, diqqət eləyib sənə. Amma ki, çox qəşəng oxuyur, çox yaraşıqlı oğlandır deyib, onun dalıca da ayağını belə qoydu və məni tənqid edir. Mən Nazənin xanımda, Elnar Abdullayevda, Könül Kərimovada özümə qarşı hər zaman bu şeyləri görmüşəm. Efirdə, bugün mən efirdəyəmsə, məni görürlərsə, xoşa gəlməz bir şey görəndə, həmən efirdən sonra məni yığarlar hər üçün. Şəbnəm, burada bunu düz eləmədim, bir də etmə. Yəni, buna görə öpürəm hər üçünü, təşəkkür edirəm. Bu məni sevirlər ki, sevirlər ki, deyirlər. Belə onun Elvinin demək istədiyi odur. Başa düşdüm. Qurt, səndən növbəti bir ifa eşidəcəyik. Bu maşından sonra ifa necə belə deyir? Ani gəldi. Aha, necə gələcək? Nə ifa gələcək? Maşın sənin olsun gəlsin. Sən elə maşını yüksək sürətlə də yox, artıq o yolu da Mərdəkan yoluna 90 eləyiblər. Yəni o 90 ilə get, radionda səsini açsa qaldıraq. Mən yazıb sürətlə sürmüşəm. Yox, ümumiyyətlə. Sürətlə sürən oturub. Doğruda. Məstərim, məndən əl çəkin. Gözəl ifa gəlsin. Səsinə biraz uca edin. Qurd oxuyur həmin zaurda dostlar. Uzaq səfərdə idim, gözüm üfüqdə idim, sahilə can atırdım, sanki qəfəsdə idim. Neçə-neçə limanda sevgilisi var idi, onun üçün hər gözəl, onun üçün hər gözəl yeni bir aləm idi. Sahilə çıxdı matros, yeni eşq tapdı matros. Səfərlərin birində sahildə qaldı matros. Daha bir gəlb yandırıb denizdə battı matros. Sahildə qaldı matros. Elvin Babazadə, yeni ifasını bizdə. Yeni ifadır. Neçə gündür çıxıb Elvin? Gün olaraq demək olar 2 həftə, 3 həftəyə yaxın. 3 həftəyə yaxın. Haradasa. Elvin, qabaqlar kanalı... Amma ən bahalı klipimdir bu mənim. Klipi də var artıq, ha? Bəli, baxmamışsınızsa mütləq izləyin, düşünürəm ki, bəyənəcəksiniz. Efirdən sonra baxaram. Elvin, qabaqlar, yəni belə də kanallara az çağırardılar səni, amma indi maşallah hər kanal səni çağırır. Onu gözləyirdim, deyirdim, səbir edəcəm inşallah, tanınacam, seviləcəm. Bir müddət elə bir anlar olub ki, özüm-özümə sual vermişəm ki, niyə görə mənim hansısa uğurlarım işıqlanmır? Bu olub Zaur bəy, nə yalan deyim.
misal üçün 2014-cü 2015-ci ildə mən Dağıstanda ilin müğənnisi seçilmişəm 2 il. Sonra Xəzər ümumxalq müsabiqə keçirilib, Xəzərin səsi orada laureat olmuşam. İsraildə konsertlərim olub, Dağıstanda. Özüm özümə sual verirdim o vaxt. Ki nədən məni işıqlandırmırlar? Nə etməliyəm mən? Amma ondan sonra dedim başıma aşağı salacağım, işimi görəcəm. Və işimi gördün, hamı da çağırır. İşimi görə-görə də çağırır. Bütün kanallara çağırır, sevə-sevə. Bəli, mənim prosta bir xasiyyətim var. Hara çağırdılarsa... Ora gedirsin. Bəli, gözüm üstə yeri var. Çağırılan yerə gedirəm, eynən. Çağırılmayan yerə də istəmirəm getmək. Hərdən səni, Allah rəhmət eləsin, rəhim-rəhimli tərzinə biraz bənzi, aurasa. Allah rəhmət eləsin, çox böyük... O da, yəni şounu... Estrada üzrə... Belə deyək, yəni danılmaz onun əziyyətləri olub, şovları. Bəlkə də bilirsiniz, harada bənzədirlər. Biz ikimiz də şov müğənnisiyik. Mən də şov göstərirəm, müasir estrada üzrə oxuyuram. Mən şəxsən bənzərliyi görmürəm, amma Rəhim bəylə, Rəhim bəy indi göstərməsin, ilk dəstəyini elə mənə Rəhim bəy göstərib. Etmişdi. 2013-cü ildə kanalların birinə veriliş aparıcısı idi, məni dəvət etmişdi. Şov rəhimli verilişinə. Elvin sən onda vaxt çoxdan oxuyansan. Damla da o vaxtı çıxmışdı. Biz demək olar ilk mahnılarımızı orada oxumuş. Bəli, biz o vaxtdan... Bəlkə də Elvin istəməz bunu demək. İndi deməsin, dostum. Üzrə deyəcəm. Rəhim eyni vaxtda bizlərə çox dəstək olub. Bunu vurgulamaq lazımdır. Allah rəhmət eləsin. Bir həftə Rəhim rəhimlinin vəfatından sonra hər gün ağlayırdı bu insan. Yəni, mən görürdüm. Gözümlə görürdüm. Bəlkə də istəməzdi deyim. Amma yəni, bunu gözümlə şahid olmuşam. O qədər dəyər verib, bəli. Baxırsa Allah şahididir. Söz baz deyildi, kimsə dalıca danışmaq, öz işində idi. Həmzə də Allah şahididir. Yəni elə bir insan, dostumuz Həmzə də şahiddir. Mənimlə sonuncu dəfə biz görüşdük, çox gözəl bir proyekt hazırlayırdı, çox heyf. Bir müddət, Şəhmət xan, mən o vaxtki fəaliyyətində mən Rəhimi Efrə çağırmırdım. Sonradan rəhbərlik dedi ki, Rəhim niyə də olmasın verişlərdir. Sonradan çağırdı, hər bizim asılışlarımızı rəhim edərdi. Baxdım ki, bu adam performans göstərir, gözəl. Bizim də bir bilirsiniz, niyə görə biz gənclər onu sevirik? Niyə görə onu sevərək yad edirik? Həm də çox mehribanı idi. Çünki istedadlı insanlara hər zaman dəstək olur. Hər zaman. Hər zaman və təmənnasız. Bəs səhər ona görə mən deyirəm ki, mənim janrım bambaşqadır. Amma mən bu janrda yaxın oxuya bilərəm deyə o biz mənə çox gözəl bir proyekt hazırlamışdı. O arzumuz ürəyimizdə qaldı. Yəni buna Həmzə də şahiddir, onun yanında olan və anası da şahiddir. Anası necə ağladı ki, o hər gün evdə deyirdi ki, ana mən bunu Şəbnəmə etdirəcəm. Amma mən Rəhim Rəhimlinin mahnısını yenidən oxudum və klip çəkdim. Çox heyif. Baxmısınız mı? Ürəyim ağlayır. Orada Rəhim bəyin özünü də canlandırmışıq obraz olaraq. Şəbnəm xanım, keçən dəfə Təyyar müəllim sizin səsinizin çalarlığı yoxladı və muğam dedi biraz oxu. Olmaz mı? Bax, özü də çox bəyənmişdi Təyyar müəllim. Bir dəfə əlimizdə qaval ola, tar, kamanla, bununla bizi də biraz təəccübləndirək. Çünki bu potensial səndə var. Mən əslində xanəndəliyi bitirmişəm. Qəzənfər Abbasovun tələbəsi olmuşam. Buradan təşəkkür edirəm və salamlayıram Qəzənfər Abbasovu. Və Təyyar müəllim xətirli əziz istədiyim bir sənətkardır. İlkindir. Bunlar hamısı mənə bunu deyirlər. Ən çox da Təyyar müəllim tələb eləyir məndən. Yəni, vaxtınız yoxdur. Çünki bir az vaxt yoxdur. Tədbirlər ora-bura. Amma həqiqətən də mən tar kamançayla bunu mənə Təyyar müəllim dəfələrlə təklif eləyib. Mən bunu həyata keçirəcəm. Çünki bu imkan var məndə. Neçə vaxt deyərsən ki? Mən bir aya Təyyar müəllim dediyinə görə. Bax, söz verirsən efirdən. Bizim efirdə elə. Bir aya, ha, zamanını, onu məncə bir-iki aydan sonra edə bilərəm. Bir-iki aya öyrənə bilərsən, bir ifa. Çünki heç vaxt yoxdur. Amma bir aya mən Təyyar müəllim dediyi repertuarı, qəzəlləri, buna Təyyar müəllimə mən müraciət edirəm. Öhdəsindən gəlib, biz bir yerə çıxa bilərik. Növbəti dəfə sizi də çağıracaqam Şəbnəm xanımla bərabər, amma hazırlayın bir növrə. Çünki biz özümüz istəyirik ki, bunu bir yerdə, Təyyar müəllim özü çox istəyir ki, bilir mənim də istəyimdir. Ona görə də istəyir ki, məni tar kamançayla efirə dəvət etsin özü ilə. Amma indi öz ampulanızda bir gözəl ifa təqdim edin və efirimizdə bu da təbii ki, bir növbəti nömrə kimi təqdim olunsun. Buyurun Şəbnəm xanım. Vaxtıdır, bir dənə solo konsert elə. Mən etmişəm. Burada, yəni. Mən Azərbaycanda 3 il bundan qabaq Yaşıl Teatrda sentyabrın 15-i 3000 nəfərlik
yerleri doldurmuşam ve konsertim olup. Ya bizim İsrail konsertimizden. İsrail konsertimizden danışmırsan biz Elvin'le muhteşem oldu ve daha sonra böyle konsertlerimiz olup ama İyunun 20'si 21'i Van'da 7000 nəfərlik böyük bir məkanda konsertim var. Qurt. 2 gün arda arda. 2 gün. Bəli. Sən də nəsə bir bəlkə də dostlarınla, reperlərlə, kimlər Allah rəhmət eləsin Anar dünyasını dəyişdi. Amma var. Sonra Hüseyn Dərya dünyasını dəyişdi. Yəni nə edim reperlərlə? Dostlarınızla yığışın nəsə bir. Əslində, o vaxtki tələbat yoxdur mu ümumiyyətlə rəpə? Var, niyə? Belə hiss edirəm ki, məsələn, rəpə var. Belə deyək də, mən artıq tam şəkildə rəp də demirəm, ama məndə biraz qarışıq, alternativ bir musiqi növüdür. Çünki oxuyan yerim də var, rəp deyən yerim də var. Və ona görə, belə götürəndə, mən təşkilatçı deyiləm ki, yəni... Kimsə? Ya, kimsə təşkil eləməlidir, yəni, əgər istəyirsə, belə deyək, bu bir sözlə, old school köhnə. Kimlər də, indi kimlər qalıb? Valla köhnələrdən Elşad Xosədir. Aha. Yəni, onlar da alternativ, Cindir, Ramil Nabrandır, bunlar alternativ musiqiyə keçiblər. Rapper kimi bir dənə Uran qalıb, Elşad Xosə qalıb, mən bilənində, kimisə adını çəkməsəm, yəni ki, düz o üzrü saysınlar. Amma cavanlar çoxdur, yəni, halbuki belə deyək də, artıq cavan deyirlər, onlar da gənc deyirlər, cavanlar, yəni. Məncə təşkilatçıya ehtiyac yoxdur, bir özü üstə. Yox. Elə deyil. Bilirsiniz necədir? Nihat deyir, amma elə də asad bir şey deyil. Mən həmişə öz konsertlərimi özüm edirəm. Ora pul lazım, Nihat. Ya, pul öz konsertlərimi eləmişəm çox vaxt və həqiqətən də pullar yandıran vaxtı olubdur, udan vaxtı oldu, demirəm. Hər şeyin öz var da qaydası. Amma sən təsəvvürlə ki, 4-5 dənə rapperin bir konsertinə eləmək üçün birincisi ona xüsusi bir maliyyə lazımdır və sonra onun dalınca qaçıb o sponsorları tapmaq lazımdır ki, uzun bir prosesdir. Ona görə də illər boyu, hər il gəlirlər ki, biz sizin konsertimizi eləmək istəyirik, bəs bütün Azəri rəpin konsertini eləmək istəyirik, bəs sonucda yenə itib gedirlər. Hər il, amma nəticə yoxdur. Qurt, evdəkilər qulaq asır mı ifalar var? Nə mənə də qulaq asırlar? Yəni, dinləyirlər mi evdəkilər? Yəni, mən... Valideynləriniz, yəni, qardaş, musiqi, bacı var. Bəli, əlbəttə, mənim musiqi növüm elə bir növdür ki, də çoxlarında da elədir. Toyda, bayramda, şov proqramda qulaq asılan bir musiqidir. Ən çox dəstək kimdir evdə sizə? Əcəb edirsən, oxuyursan, de. Ya, əslində, yəni, hamısı, daha çox həyat yoldaşım. Aha, o dəstəkdir. Dəstəkdir. Atam da, anam da, yəni, neçə illərdir, dəstək olublar, yanımda olublar. Okey veriblər. Çəkdiyin kliplərə isə evdə narazılıq var. Valla, çəkdiyin kliplər deyəndə bu bir obrazdır da. Yox, peşədən başqa bir obrazdır da. Biz daha çox aktyoruq da, klipdə aktyoruq və o demək deyil ki... Həyatda da eləyəm. Həyatda da eləyəm. Yox, bəzi adamlar həyatda da elədilər, sözsüz. Amma yəni, demək istədiyim odur ki, insanlar baxanda hater deyirləri, məşhur söz var. Bilmirəm, Azərbaycan necə deyək, paxıllar deyəkmi, sevməyənlər deyəkmi, nəsə də. Gözü götürməyənlər. Gözü götürməyənlər, ən gözəl, gözü götürməyənlər hər şeyə artıq sözü. Üzr istəyirəm, açıq danışacağım. Yenə də qızlarına çəkəm, neyim oğlanlarla klip çəkəm, biraz düz gəlmir də, yəni... Yəni, mövzu odursa da? Mövzu, yox, yəni, bilirsiniz necədir, mən fikirləşirəm ki, biraz simple, da, rahat baxmaq lazımdır. Yəni, sən oturursan orada Amerikanın... Tərəf dedikodu olacaq, söhbət olacaq, bir nəqədindən var. O, əslində, normal bir şeydir, başa düşürəm, amma çox olması ürək bulandırıcı olur. Buradan hamısını salamlayıram, öpürəm onları, çox istəyirəm hamısını. Yaza bilərlər, rahat. Nihat, yəni, efirə gələndə vaxtlar, baxırdım ki, sağda, solda, yəni, kimdən gəlir, kimdən gedir, anası çox dəstəkdir buna. Dəhşət. Mən olarsa bir şey qeydim. Bəli, buyur. Nihatı mən nəyə görə çox istəyirəm? Ayrıcana, biz, belə deyək də, bu 2012-də, 2013-də, yəni, solo kariyerimdə daha çox yüksələndə, Nihatı mamasıya balacaydı. Eyni, mən bəyəmədim. Yaşsa, Və həqiqətən də o, həqiqətən onu can atdı. Birinci mənim səhvələmizdə Ramil Nabranla yazdı dueti. Duet, hə, sağ olsun, salamlayıram. Ondan qabaq tanıydıq, amma oradan, yəni, belə bildiyim ki, musiqi çəkimi var. Yəni, ən çox dəstək anasıdır. Bəli, ailədə bəli. Bəli, bəli. Bəs Elvin səndə? Elvin də maması məncə. Sizin ananız? Məndə dəstək mənim həm atam, həm anam, hər ikisi. İndin özündə də deyir ki?
Bəli, yəni bu dəqiqə efirə baxırlar. Bu dəqiqə efirə baxırlar. Amma görə bir də baxırlar təbii ki, atam da baxır, anam da baxır. Mən sizə belə bir şey deyim. Eurovision seçim turunda mən çıxış eləyəndə, aha, mənim atam aylıq yadımdadır ki, aylıq maaşını getmişdi SMS-imə tökmüşdü ki, qoy oğlum biraz öndə olsun. Öndə olsun. Hə. Sonra mənim anam mənim təhsillərimə demək olar ki, yəni işləyib əziyyət çəkib mənim təhsillərimi verib mənə. Mənim atam maşın alacaqdı. Bir dənə müsabiqədə idim mən o vaxtı. Ora döktü pulu. Kreditin pul götürmüşdü. Bax lazım idi. Hə, bax lazım idi. O pulu götürdü, verdi SMS-ə ki, getsin qabağa. O vaxtı da mən o da ki o vaxt alınmadı. O vaxtı indiki kimi düşünsəydim deyərdim, ay ki maşını al, maşını Kübarə xala olub. Onu salamlayaq burdan. Həqiqətən də Kübarə xala bütün konsertlərdə Nihat'ı görürdü. Şəbnəm xanım. Şəbnəm xanımla olan duetimizin də sözü musiqisi mamam yazıb bu arada. Hə. Şəbnəm xanım, sizə kim dəstəkdir? Bax, bu indin özündə. Mənə də tam səmimi deyirəm, tam səmimi deyirəm atam. Çünki mənim bütün xala oğlanlarım, xala qızlarım, nəsil kökdə hamısı həkim, müəllimə olublar. Hı-hı. Bir tək mən musiqiyə daha çox həvəsim vardı. Düzdür, hər iki babam, ata da, ana tərəfimdə aşıq olublar. Aşıq Səmədin nəvəsiyəm mən və Aşıq Səlimin. Saza meylim yox idi, amma atam baxır hal-hazırda. Atam düz deyir, deyirdi ki, sən saz ifaçısı olacaqsan. Çünki Zülfiyə xanımı, Zülfiyə, Aşıq Zülfiyəni atası ilə dostu idi atam. Ha. Və Aşıq Zülfiyəni çox istəyirdi. Oradan istəyirdi çox ki? Çox istəyirdi. Deyirdi ki, mən istəyirəm sən Zülfiyə kimi olasan hər zaman. Amma mənim inan ki, xalalarım müəllimə idilər, məktəbdən məni olurdular, belə saçımdan yolurdular ki, sən musiqi məktəbinə girməyəcəksən, ora getməyəcəksən. Yaxın idi məktəblə, qaçır ora. Amma atam nə edirdi? Əllərindən öpürəm, ona qurban olaram. Baxırsa da yenə əllərindən öpürəm. Atam, nənəm də, mamam da öldürürdülər məni. Amma atam məni xəlbətdən yazdırdı. Direktorumuz Vəfa müəllimi də öpürəm burada. Musiqi məktəbinə. Bəli, musiqi məktəbinə yazdırdı və məni saza yazdırdı. Atam məni saza yazdırdı, mən dərnəyə getdim. Şəhnə xanım, yaxşı qısa, konkret. Atam çox dəstək bu sənətdə, bu sferada neçə illərdir fəaliyyət göstərirsən. Nə vaxtsa bu sənə səni ağlatdı mı? Kövrəltdi mi? Evə gəldin, ağladın, dedin ki, daha bu sənət oldu, ha? Oldu, çünki çətin anlarım, çətin günlərim. Dostlar da qazandın, rəfiqələr də. Bu sənətdə, bu hər şey qazandın, amma bu 10 ildə çox yaxşı dostlar qazandım. Ağladan nə oldu, qısa mənə deyin. Ağladan çox zamanlar oldu ki, söz-söhbət. Mən söz-söhbətdən əvvəl, mən el şənliklərinə gedəndə, mən qızım üçün çox darıxırdım. Axşamlar evdə qoyub gedirdin, olurdu ki, 2-3 günlərlə mən onu qoyur gedirdim. Mən onun üçün çox darıxırdım, çox ağlayırdım. Heç müğənnə olmaq istəmirdim, amma ehtiyacım var idi. İstəyirdim ki, pul qazanım. Bayaq on dedim də. Heç rahat əl-əlin üstə qoyub. Bəli, amma Allaha çox şükür eləyirəm ki, Allah Taala mənim heç bir əziyyətimi yerdə qoymadı. Çox gözəl bir evlad böyütdüm. Hər iki evlad. Əli balaca da, əli heç nə deyə bilmirəm. Ağıllı oğlan olacaq. Amma mən bir ana kimi deyə bilərəm ki, deyirlər, ana qızını tərifləməz. Ananın verdiyi tərbiyədən çox şey asılıdır. Qızı nə vaxt oydu? Hələ ki, yox, hələ oxuyurlar. Ha. Yəni, demək istəyirəm ki, mən əziyyətlə gəldim və mənə dəstək son dərəcədə atamdan sonra özümdə ayağa durmağa çalışdım. Aydındım. Və bu sənətdə də hər zaman dediyim kimi Tacir Şahmalıoğluna çox təşəkkür eləyirəm. O çox insanlara kömək edib, çox müğənnilərimizin ərsəyə gəlməyində, daha da populyar olmağında. Qurt, səndən bir ifa istəyərdim, qardaş, dur. Yenə də bir gözəl ifa istəyərdik səndən. Bütün gəncləri ekran qarşısına dəvət edir Qurt və gözəl bir ifasını təqdim edir elə bu gecə. Çox sağ ol, Qurt. Gəlin görək, elə mahnılar oxuduzmu, nənə babalarımız əl qaldırıb oynasın. Görək kimin mahnısını. Elə ifalar biraz gənclərə, yəni biz bugün yer ayırdıq. Və hər dəfə ümumiyyətlə biz xalq mahnıları, muğamlar, gözəl ifalar, oynaq mahnıları səsləndiririk. Yəni gələn müğənnilərdən rica edirik. Baxaq görək kimlər oynadılar, nə oynadılar, hansı ifaları.
Bax belə, nənələrimiz, babalarımız, öpürəm sizi, çox sağ olun, var olasınız. Əsas odur ki, duyarsan o musiqini. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Baş sponsorumuz Easy Fish Oil balıq yağıdır. Norveç istehsalıdır. Tövsiyə olunur. Gündəlik omega 3 miqdarını qarşılayır və asanlıqla çeynənən gel formalıdır. Xoş dadı, qoxusu uşaqlar tərəfindən bəyənilir. Easy Fish Oil balıq yağı göz, sinir, sümük, ürək damar sistemləri, beyin inkişafı üçün əvəzsizdir. Uşaqlarda yaddaş və diqqəti gücləndirir. Bütün apteklərdə satışdadır. Əlaqə saxlayın, sifariş edin. Araz Bayramov, Avropa Nörologlar Akademiyasının üzvü, Fransa təhsili uzman nörolog Kandrolog, Dr. Araz Bayramov Azərbaycanda ilk dəfə cinsi zəifliyin müalicəsində kök hüceyrə müalicəsini uğurla tətbiq edir. Cinsi zəiflik kişi sonsuzluğun müalicəsi varkoselin, mikroskopik üsulla müalicəsi prostat vəzinin problemlərini aradan qaldırır və böyrək daşlarından azad Dr. Araz Bayramovla. Təşəkkürümüzü VIP Ekosonsuzluq Mərkəzi Nurə Mustafayevaya bildirək. Neçə illərdir fəaliyyət göstərir həkim, çox savadlı həkimdir və övladınız neçə illərlə olmursa gəlin həkimin yanına 20 il, 30 illərlə övladı olmayanı sevin. Və buna görə, övladın olmamağına görə ailəni də dağıtmaq lazım deyil, həkim söylüyor. Körpü Möbel Mərkəzi Xalqlar Dostluğu metrosu yaxınlığında yerləşir. Belə bir kampaniya yenə də davam edir. Birini al, birini hədiyə. Yataq otağını alsanız, qonaq otağı sizə hədiyə pulsuz veririk. Bütün bunların hamısı 2750 manata. Gəlin, cehizlik kampaniyası, yəni bu cürə cehizliyinizi buradan alın. Və evinizdə mebel yoxdursa, təzə mənzilə köçmüşsünüz, yenə də buradan ala bilərsiniz. ADHD-on əsəbliyə son. Bilirsiniz ki, əsəblik və stres bu cürə gündəlik həyatımızda baş verir və bu cürə hallardan yaxa qutarmaq üçün Alman istehsalı bitki tərkibli bu vasitədən alıb içə bilərsiniz. İstifadədən əvvəl qəbul qaydası ilə tanış olun, həkiminizlə məsləhətləşin. Gülşən Dikmən, Batı Göz Klinikasında çalışır, eynəklərə son və çəp gözlüyün aradan qaldırmasını bu xanım 10-15 dəqiqənin içində həyata keçirir və uşaqlarınızın böyüməyini gözləməyin. İndi bu problem varsa uşaqlarda gəlin Gülşən Dikmənin yanına. Təşəkkürümüzü Medilüksə bildirək. Mərkəz dünya standartlarına uyğun və insan sağlamlığı üçün tam təhlükəsiz ən müasir aparatla tibbi kosmetologiya vasitələri ilə təchiz olunub. Mərkəzdə üz və bədən quruluşunun estetik görünüşünün dəyişmək üçün edilən plastik əməliyyatlarla yanaşı regenerativ tibbi kök hüceyrə laboratoriyası fəaliyyət göstərir. 20-30 yaş cavanlaşmaq istəyirsinizsə bu mərkəzə üz tuta bilərsiniz. Təşəkkürlər sponsorlara bizə havadarlıq etdiklərinə görə. İDİDən ətir, dostlar sizin üçündür. Xanımlarımız, bəylərimiz üçün Azərbaycan brendidir. Və vurun, deyin, görün necə qalıcı iyisi var, qoxusu gözəldir. Maşınınıza qoyarsınız, dostlarınıza verə bilərsiniz, özünüz də istifadə edə bilərsiniz. Yavaş-yavaş efirimizi yekunlaşırıq, dostlar. İnşallah növbəti dəfə yenə də sizi dəvət edəcəyik. Bəlkə də başqa müğənnilərlə, bayaq Nərmin xanımın dedi, tandemi uyğundur. Başqa, bir az onları o tərəfə kənara qoyun, üz-üzü tutmasın. Elvin, başqa hansı müğənnilərlə dostluğunuz var? Bugünkü, bugün də bütün dostlarımızla çıxış elədik. Çox gözəl də məncə keçdi veriliş, pozitiv. Mən çox bəyəndim. Müğənnilərlə dostluğunuz var, Elvin? Ən yaxın. Sirvi açırsa. Yo, sirlimi açacaq dostluğu yoxdur. Çünki tanışlarımız çoxdur. Gözəl münasibət bəslədiyimiz var. Mənlə dost olmaz ki. Məsələn, mənlə onunla neçə illərdir dostluğumuz var. Hədalə Şükürovdur. Mən o fikri səsləndirmədim. Yəni, mən sadəcə dostluğa biraz skeptik yanaşıram. Və mənim üçün bu illər lazımdır ki, bir insana mən dost deyim. Yaxşı tanıyasan. Onlar da show biznesdən deyil. Təəssüf olsun ki, hal-hazırda. Bəlkə gələcəkdə De qurt, gəldisə, de. Gəldisə, bilsə, mən deyəcəm. Məncə, həqiqəti düz yanaşır, mən də elə yanaşıram. Çünki demirəm ki, şovbizdə dost ola bilməz, amma mən fikirləşirəm ki, biz daha çox həmkarıq. Daha çox dostdan, çox həmkarıq. Əvvəli sonu bir-birimizə rəqib sayılırıq. Nə dərəcədə də dost olsa, hər kəs istəyir gəlsin. Mən ondan yaxşı tanınım, mən ondan daha sevdim. O zirvədə durmaq istəyir. O əslində çox rəqib, düşmən deyil. Sağlam rəqabət qəşəkdir. Rəqabət yaxşı idi ki, inkişaf elətdirir. Cənab xanım, çox sağ olun. Gəlişdə görə minnətdaram. Elvin, çox sağ olun. Çox sağ ol. Qurt, çox sağ ol. Bugün hər üç... Çox sağ ol. Sən də sağ ol. Minnətdarım, hər üç bəy, sən sağ ol, var ol. Mənim üçün dəyərlidir. Bəylərim bu qədər bəyin içində, dörd nəfərin içində. Sənət dostlarımdır, bəli. Yəni, hər üçündə xətirlərini istədiyim dostlardır. Zaur xətin istəmişsiniz. Çox sağ olun. Zaur bizim üçün başqadır. Minnətli biz illərin dostluq. Çox sağ olun. Gəlişdə görə minnətdaram. Bir az sonra xatırlatma olacaq. Deməli, biz verilişlərdə, ümumiyyətlə, reytingli verilişləri təkrar olaraq efirə təqdim edirik. Bir azdan sonra o verilişə baxacaqsa, o hansı verilişdir? Az sonra. Sağolaşıram, sabaha qədər.